Alimlər müasir dövrdə neçə saat yatmağın xeyirli olduğunu araşdırıb. Əvvəllər məlum olan 8 saatlıq yuxu rejimi aktuallığını itirib. Oslo universitetindən Anders Feel və Böyük Britaniya, Almaniya, Danimarka, İspaniya, Amerika Birləşmiş Ştatları və İsveçrədən olan həmkarları yuxu müddəti ilə beyin atrofiyası halları arasında əlaqəni araşdırıblar. Bunun üçün onlar 3893 iştirakçının 8153 əmörtə beyin məlumatlarından istifadə ediblər. Onlar həmçinin 47029 iştirakçının 511 295 MRT müayinəsindən də istifadə edərək əlavə analizlər aparıblar. Məlum olub ki, 6.5 saat yuxu kortikal strukturların maksimum həcmi, beyin maddəciklərinin ən kiçik həcmi və ən qalın beyin qabığı ilə bağlıdır. Oxşar təsirlərin müşahidə olunduğu etibarlıq intervalı 5.7 ilə 7.3 saat arasında olub. Bədən kütləsi indeksi və depressiv simptomlar üçün düzəlişlər nəticələrə əhəmiyyətli təsir göstərib. Nəticədə sadəcə 6 saat yarım yatmağın insan orqan nizamını bərpa etməyə kifayət etdiyi aşkar olundu.